Paytaxtımız daha bir beynəlxalq tədbirə ev sahibliyə edəcək. Forum barədə detalları açıqlayan Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev ölkəmizə gələcək qonaqların sayını da söyləyib. 3000-in sırasında tanınmış simalar, siyasətçilər, alimlər, incəsənət, ədəbiyyat xadimləri, din xadimləri, bunların qlobal forumu məhz dünyada bu sivilizasiyaların toqquşmasının əleyhinə hansı alyansa apara biləcək addımları atmalı olacaq. Və bu forumun Bakıda keçirilməsi yenə də cənab prezidentin təşəbbüs etdiyi Bakı prosesinin çərçivəsində keçən proseslərdən ayrılması hissəsidir.